Hə baba. Zəhrimar baba, çor baba, sən mənim radyomu sındırmısan. Sən axşam evə gəl, sənin ağzı göt. Evə radyomu almamış gəlmə. Benim radyomu almamış eve gelme. Gelme. Bəlkə burada olacaq görüm. Salam aleykum qardaş, necəsiz? Babam məni öldürəcək. And ol Allaha mənə radio verin. Var qardaş, buyur. Vay qatan alaram. Bu nədir radiodur? Bəli, bəli. Açım içinə baxım. Ay, bu babamın radiosundandır. Babam bunu bilirsən canı kimi qoruyurdu. O gün balkon qabağına qoymuşdu ki, arxasında onda da günəş paneli var idi. Qoyub orada ki, zaryadka yığsın, and ol Allah əlim dəydi, düşdü yerə çili-çili oldu. Getdim 10 qəpiklik kley aldım, yapışdırdım, əmələ gəlmədi, işləmir. Bu dəqiqə öldürür məni. Bu çox qəşəng radiodur həqiqətən. Babam neçə ildir bundan istifadə eləyir. Qoy bir dənə yoxlayım da zəhmət olmasa hər şeyini. Deməli bunda Bluetooth olmalıdır qardaş. Var Bluetooth-u? Var qardaşım, var. Qoy yandırım baxın. Bluetooth mode. Hə, babamkındandır, Bluetooth-landır. Burada flash kart yeri, mikrokart yeri bunlar işləyir də yoxlamağıma ehtiyac yoxdur. Fanarını yoxlayım bir dənə. Fanar da işlək vəziyyətdədir. Bir dənə radiosunu qoşum da zəhmət olmasa. Super, super səsi var. Qaqa bax vallah babam məni öldürər, onunçundan da bu həqiqi 100% onunçundandır. Heç bilməyəcək. Deyəcəm aparmışdım sənin üçün özüm istifadə eləyirdim. Buradan zaryadka yeri falan işləyir də hər şey. Hər şey işləyir. Qutusunda var şunuru. Var, əlbəttə. Günəşdən də zaryadka yığacaq da babam qoyur pəncərənin qabağına, axşama kimi oxuyur ha. Narahat ol. Axşama kimi oxuyur, sönmür zaryadka yığır oradan. İşləyəcək qardaşım, əlbəttə. Vsyo, vsyo, vsyo qardaşım. Ver. Neçədir qiyməti? 15 manat 90 qəpik. Sən canı. Allah haqqı. Allah haqqı mən bunu birinci səfər babama alanda 25 manata almışdım, superdi. Vallah babam sevinəcək. Bax bu günəş panelinə görə sırf məni öldürür niyə? Babam zaryadkaya qoymağa ərinir də, bir şey ki ərinir. Qoyur pəncərənin qabağına, günəş oradan vurur, axşama kimi bunu da oxudur da orada. Çox superdir. Allah canınızı sağ eləsin. Bunu verin aparıram. Arada özüm də qulaq asıram. Ha, Bluetooth-la zadla qəşəng YouTube-dan mahnılar qoşuram. Babam deyir, "Ey, aranız dınqırdat. Aç radionu görüm xəbərlərdə nə deyir." Aparıb özüm də işlədəcəm. Xeyirli olsun, Rəhim. Sağ ol, Allah razı olsun. Kart ödəniş var qardaş? Var, var. Ürəksiz.